Azərbaycanda havalimanında vəzifəli şəxslər arasında dava olub. Hadisə Gəncə havalimanında baş verib. Havalimanının aviasiya təhlükəsizliyi xidmətinin rəisi Akif Aliyev və yerüstü xidmət sahəsinin növbətçi rəisi Elcan Babayev əlbəyax olublar. Dava zamanı onlar bir-birinə xəsarət yetiriblər. Hadisə hər iki şəxsin xidmətdə olduğu zaman baş verib. Qeyd edək ki, Aliyev və Babayev arasında əvvəllərdə mübahisə olduğu bildirilir. İnsidentə polis müdaxilə edib. Hazırda fakt araşdırılır.